İçəri şəhərdə yerləşən, indi Vaqif Mustafazadə döngəsi kimi tanınan bu ünvanda dahi Azərbaycanlı Cazminin ev muzeyi fəaliyyət göstərir. Muzey 2004-cü ildə təmir edildikdən sonra Mədəniyyət Nazirliyinin balansında dövlət muzeyi kimi fəaliyyətə başlayıb. Muzeyin direktoru Afaq Əliyeva bildirib ki, bura vaxtilə kommunal mənzil olub. Bu mənzilin 24 kvadrat metrində Vaqif Mustafazadə anası Zivər xanımla birlikdə yaşayıb. Vaqif Mustafazadənin davamçısı olan Əzizə Mustafazadə də burada dünyaya gəlib. Yeganə oğlunu itirəndən sonra Vaqif Mustafazadənin anası Zivər xanım Əliyeva bu muzeyi yaratmağa başlanıb. Çox işlər görüb anası Zivər xanım və ona Mədəniyyət Naziri Polad Bülbülü oğlu köməklik eləyib o vaxt. 1989-cu ildə Vaqif Mustafazadənin Memorial Muzeyinin açılışı oldu. Zivər xanım burada müdür işləyirdi və bütün eksponatlar, bütün şəkillər, hər bir şey Zivər xanım özü yığmışdı və gözəl bir o komünist vaxtı deyirlər, sovet vaxtında muzey açmışdı. 1997-ci ildə Zivər xanım bu muzeyi mənə vəsiyyət etdi və dedi ki, mən bilirəm Vaqifin işlərini sən Azərbaycanda aparacaqsın və mən Vaqif Mustafazadə adına xeyriyyə fondunu təşkil etdim və başladım bu muzeydə çalışmağa. Muzey təmir olunandan sonra mənzilin içərisindəki əşyalar da bərpa olunub. Burada sərgilənən albomlarda Vaqifin uşaqlıq fotoları, ailəsi və özünün müxtəlif dövrlərinə aid xatirələri saxlanılır. Muzeydə bəstəkarın qızlarının portretlərini, həmçinin Cazminin büstü, taxtı, kreslo, stol və stullarını da görmək mümkündür. Vaqif Mustafazadənin anası Zivər xanım Əliyeva muqam müəlliməsi idi və Vaqif muqamı elə bilirsiniz necə deyirlər, anasının südü ilə qanına girib muqam. Vaqif muqamı çox gözəl bilirdi. 1969-cu ildə 76 kompozisiyanı çalanda Vaqif Mustafazadə Bakıda caz festivalda. Vaqifin halı çox xarab olur onda. Gəlir evə, burada evdə ona bilirsiniz tibb yardımı görsədirlər. Ona görə ki, Vaqif bilirsiniz, çox həyəcanlı oldu ki, belə bir şey eləyə belə etdi. Anasından xahiş elədi ki, mama, bir bayatı muqamını çal. Anası çaldı və Vaqif onda başa düşdü ki, özü-özünə baxmayaraq necə oldu, cazdan bu bayatı şiraz muqama keçdi. Və onda başa düşdü Vaqif, özü başa düşdü ki, bu yenilikdir. Amerikanın Səsi Radiosunda caz saatı verilişini aparan Wales Conover ilə Vaqif Mustafazadə ilk dəfə Tallində Beynəlxalq Caz Festivalında tanış olublar. 1978-ci ildə Conover Azərbaycanlı caz piyanoçusunun musiqisinə həsr olunan ilk radio proqramı yayımlayıb. 1985-ci ildə Vaqif Mustafazadənin ölümündən sonra Conover ona həsr olunan daha iki proqram hazırladı. Türkan Bəşir, Amerikanın Səsi üçün.